Vətən müharibəsinin ilk günlərində azad olunan ərazilər arasında Murovdağda yerləşən yüksəkliklər də var idi. O Murovdağ ki, 1992-93-cü illərdə Kəlbəcərdən olan məcburi köçkünlər ayaqyalın o yüksəkliyi aşmaq məcburiyyətində qalmışdılar. Şəhidlərimizin qanı, canı bahasına azad edilən keçilməz Murovdağdan indi Kəlbəcərə yollar inşa olunur. Bu, insanların həmin ərazilərə qayıdışını daha da sürətləndirmək, quruculuq işlərinə təkan vermək üçün görülən əsas işlərdəndir. Ətraflı sujetdən izləyəcəksiniz. Ərazilərimiz işğaldan azad olunanda bu yollar keçilməzdi. Cəmi 3 metr eni olan yol sıldırım qayaların dibi ilə uzanırdı. Bu da həmin ərazidə yerləşən hərbi hissələrə təminatın çatdırılmasına, həmçinin infrastrukturun qurulması üçün yüklərin daşınmasına çətinlik yaradırdı. Lakin qısa zamanda həyata keçirilən tikinti işləri nəticəsində yolun yatağı 12 metrədək genişləndirilib. Göygöl rayonunun Toğanalı kəndindən başlayaraq Kəlbəcərə gedən yol Murovdağından keçir və burada yolun sərt enişli yoxuşlu olması nəzərə alınaraq yolun bir hissəsini qısaltmaq üçün yol üzərində Murovdağ toneli inşa olunur ki, hazırda durduğumuz ərazidən 300 metr aralıda yerləşən tunelin girişi dəniz səviyyəsindən 1700 metr yüksəklikdədir. Murovdağ tunelinin uzunluğu 11,7 km təşkil edəcək. İki hərəkət zolağından ibarət olacaq tunelin eni isə 12 metr planlaşdırılıb. Hazırda ərazidə qazma, partlatma və qırıcı üsulları ilə tunelin qaya qırıntılarından ibarət hissəsinin kənarlaşdırılması işləri aparılır. Tunel bölünmüş yol şəklində çəkilir. Belə ki, girişi və çıxışı fərqli olacaq. İki hərəkət zolağı girişdə, iki hərəkət zolağı isə çıxışda nəzərdə tutulub. Göygöl və Kəlbəcər rayonlarını birləşdirən Toğanalı Kəlbəcər İsti Su avtomobil yolunun uzunluğu 80,7 km təşkil edir. Burada həddindən artıq sürüşmə zonalarına da rast gəlinir. Əlavə özül əsaslı istinad divarları tikilsə belə burada qışda güclü qar və şaxta şəraitində yolun təhlükəsiz istismarı mümkün olmaya bilər. Sərt qayaların olması da texnikanın hərəkət qabiliyyətini də məhdudlaşdırır. Zirvədən enişdə də eyni çətinliklər yaranır. Yolda maillik 16-28% arası dəyişir. Əgər yol 7% maillikle tikilsə, mövcud 16,5 kilometrlik yol dolaylarla daha 15 kilometr uzadılacaq. Elə ərazidəki Murovdağ tuneli də yolu qısaltmaq və şaxtalı qarlı havada təhlükəsiz gediş-gəlişi təmin etmək üçün inşa olunur. Avtomobil yolu 2-4 hərəkət zolaqlı olacaq. Ərazinin sərt dağlıq və qayalıq relyefi də nəzərə alınıb. Toğanalı Kəlbəcər avtomobil yolunun 16-cı kilometrliyinə Murovdağ başlayır ki, orada dağın hündürlüyü 1900 metrdir. Və hal-hazırda biz dayandığımız ərazi isə dağın ən hündür zirvəsi Ömər aşırımıdır ki, onun hündürlüyü 3260 metrdir. Yolun dolamalarla yüksəklikdən keçməsi bir başqa mənzərə yaradır. İnfrastruktur işlərinin aparılması burada həyatı da canlandırıb. İnsanlar qoyun quzularını götürərək yaylağa üst tutublar. Füsünkar Murovdağın altından keçən tunelin çıxışı dəniz səviyyəsindən 1900 metr yüksəklikdədir. Yol boyunca suların ötürülməsini təmin etmək məqsədi ilə 103 dairəvi boru, həmçinin 5 yeni avtomobil körpüsü inşa olunacaq. Toğanalı Kəlbəcər İsti Su avtomobil yolu rayonun bir çox yaşayış məntəqələri ilə yanaşı, Kəlbəcərin rayon mərkəzinə və məşhur İsti Su ərazisinə qədər rahat gediş-gəlişi təmin edəcək. Tahirə Teymurqızı, Ramin Mehdi, İTV Xəbər, Kəlbəcər.